2013-cü il Porsche 911-in çox sayılı yubiley tədbirləri ilə yadda qaldı. 1963-cü ildən istehsal olunan avtomobil hal-hazırda 7-ci nəslini yaşayır. 911 adlanmasına gəlincə isə bu ilk əvvəllər zavod daxil nömrələnmədən başqa bir şey deyildi. Lakin avtomobilin uğuru o qədər böyük oldu ki, bu indeks 2 qapılı 4 yerli kupenin adına çevrildi. Tarix boyu 911-in hər yeni modeli yarışlar üçün çox sayılı idman modifikasiyaları əldə edib. Bu avtomobil Avtorali, Targa Florio və 24 saatlı yarışlarda tam qələbələr qazanıb. Ferri və Ferdinand Porsche'nin sənət əsəri olan bu dərsi avtomobilin heyrəti qarşısında yalnız donub qalmaq olar. Qarşınızdakı avtomobil isə 911-in ən güclü modifikasiyası Turbo S-dir. Q11 Turbo S-nin ən unikal cəhətlərindən biri onun arxa mühərrik komponovkasından istifadə etməsi, yəni mühərrik arxa oxtanda arxada yerləşdirilir. Bu çox maraqlı bir komponovkadır və qeyd edim ki, 3.8 litrlik bir turbo mühərrik 560 at gücünü hasil edir. Bu potensialla 911 Turbo S-i həm də ən sürətli Porsche də adlandırmaq olar. Qeyd edim ki, o 3.1 saniyə 100 sürətini yığa bilir. Launch Control isə bu vaxtı 2.8 saniyə qədər azaldır. Kupe aktiv aerodinamika sistemi ilə təchiz olunub ki, arxa antiqanat və ön spoiler sürətdən asılı olaraq vəziyyətini dəyişə bilir. Daha bir maraqlı funksionallıq təkərlərin dönmə bucağıdır. Belə ki, ön təkərlər müəyyən istiqamətdə dönürsə, arxa təkərlər 50 km/s sürətə qədər əks fazada istiqamətini dəyişir. Bu isə 2.8 dərəcə nisbətində baş verir. Əgər 80 km/s sürətdən artıqdırsa, onda arxa təkərlər ön təkərlərlə eyni fazada istiqamətini dəyişir. Bu aralıqda, yəni 50 km-80 km sürətlər arasında isə arxa təkərlər stabil qalır. Bu isə avtomobilin dayanıqlığını maksimum etmək üçündür. Mühərrik arxadadsa, bagaj qabağda olmalıdır. Baxmayaraq ki, bu avtomobildə yük daşımaq üçün nəzərdə tutulmayıb, onunla yanaşı kapot altında kiçik bir yük bölümü var. Amma onun fəlsəfəsi tamamilə başqadır və Porsche 911 Turbo S ilə mübarizə aparan superkarlar istirahət edir. Porsche 911 Turbo S 7 pilləli PDK sürət qutusu ilə təchiz olunub. Onun apozit mühərriki ilə tandemdə tam ötürmə transmissiyası da çalışır. Oxlar arasında differensial da mövcuddur. Salona gəlincə isə bu haqda danışmaq uzun bir vaxt apara bilər. Çünki avtomobilin salonu çox ecazkardır. Burada oturacaqlara oturarkən insan özünü superkarda kimi hiss edir əsnə qalsa. Bu avtomobil ilə superkarın özü ki var. Porsche Bakı Mərkəzi, Ünvan, Mikail Əliyev küçəsi 7, telefon 050-511-3344, 012-511-3344.